Mircəfər Bağırov Azərbaycan tarixinin ən mübahisəli şəxslərindən biridir. Bəs siz onun hansı Azərbaycan filmində ilk dəfə göstərildiyini bilirsiniz? Gəlin göstərim. Мы всё-таки надеялись, что деньга два погостите у нас. Нефтяники были бы очень рады. Mircəfər Bağırovun özü bu filmdə göstərilmə formasını bəyənməyib. İndi səbəbini izah edirəm. Filmin adı Bakının Işıqlarıdır. Film 1950-ci ildə ekranlaşdırılıb. Bağırovla birgə bu filmdə hətta Stalinin obrazı da var. Bağırovu canlandıran şəxs isə Rıza Təhmasibdir. Film nümayiş olunandan sonra Mircəfər Bağırov deyib ki, Təhmasib məni yaltaq göstərib. Mən yaltaq olmamışam. Kimisi Mircəfər Bağırovu xalqını satan biri kimi görür, kimisi isə onun əsl kişi olduğunu deyir. Bəs siz necə düşünürsünüz? Rəydə yazın. Bu cür videolardan xəbərdar olmaq üçün kanala abunə olun.